الله الحمد لله والصلاة والسلام على رسول الله أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد النازعات سورة 6-9 آيات الله تعالى buyurur أعوذ بالله من الشيطان الرجيم يَوْمَ تَرْجُفُ الرَّاجِفَةَ تَتْبَعُهَا الرَّادِفَةَ قُلُوبٌ يَوْمَئِذٍ وَاجِفَةَ أَبْصَارُهَا خَاشِعَةَ يَوْمَ تَرْجُفُ الرَّاجِفَةَ O gün sarsılan sarsılacak, تَتْبَعُهَا الرَّادِفَةَ onun ardınca bir sarsıntı da olacaktır. قُلُوبٌ يَوْمَ اِذٍ وَاجِفَةٌ O gün ürekler korkup titreyecek. اَبْصَارُهَا خَاشِعَةٌ O üreklerin sahip olduğu gözler dehşetten zelilcesine yere dikilecektir. İbn-i Kesir Rahimahullah buyurur ki وَقَوْلُهُ تَعَالَى يَوْمَ تَرْجُفُ الرَّاجِفَةَ تَتْبَعُهَا الرَّادِفَةَ Yəni, o gün sarsılan sarsılacaq və ardınca radifə olacaqdır, yəni ardınca da bir sarsıntı olacaqdır. Deyir ki, İbn Abbas, radiyallahu anhümə, deyir ki, Hümən nəfxətəni əl-ulə və thəniyə. Yəni, bu iki dəfə surun çalınmasıdır. Birinci və ikinci dəfə çalınmasıdır. Və həkədə qalə mücahid və l-həsən və qətədə və d-dəhhək və qeyr-vahid. Və Mücahiddən Həsəndən, Həsən Əl-Bəs Rahiməullah, Qatədə Daxhaqdan və başqalarından bu cür rəvayət olunmuşdur. Və an Mücahid əmməl ulə və hiyə qavluhu cəllə və alə yəvmə tərcufu racifə. Mücahid Rahiməullah deyir ki, surun birinci dəfə çalınması Allah-u Teala'nın sözü yəvmə tərcufu racifədir. Yəni, o gün sarsılan sarsılacaqdır. فكقوله جلت عظمه يوم ترجف الأرض والجبال يعني الله تعالى diğer ayette geçen sözü kimi o gün yer ve dağlar titreyecektir. والثانية وهي الرادفة ikinci ise radifedir. فهي كقوله وحملت الأرض والجبال فدكت Dəhqətən vahidə. Yer və dağlar qaldırılıb bircə dəfə bir-birinə çırpılacağı, əzilib toza dönəcəyi zaman. Və sonra Şeyh Xalid Osman buyurur ki, Qavluhu təbarəkə və tə'alə, yəvmə tərcufur racifə. Yəni, Allah-u Teala'nın sözü o gün racifə olacaq, yəni sarsılan sarsılacaq, yəni racəfən mənası ittirab deməkdir, titrəyiş deməkdir, sarsılmaq. Yəvmə tərcufur racifətü əl-muttaribətü, yəni əs-sayxətül azimətü, əlləti tətərəddədü, əv fiyhə tərəddüdün və ittirabun kərra'di. Yəni o gün şiddətli titrəyiş olacaq, hansı ki dəhşətli bir səs, o səsdə titrəyiş olacaqdır, göy gürültüsü kimi. Tərcufur racifə, tətbəuhar radifə və arxasınca da radəfə özü ərəb dilində ardınca gəlməyə deyilir. Əl-məqsud bihə ən-nəfxəl ulə. Deməli, racifə birinci surun çalınmasıdır. Radifə isə ardınca gəldiyinə görə ikinci dəfə surun çalınmasıdır. Və hədi radifətin nəfxətül ulə fəqilə ləhə ər-radifə. Və ikinci dəfə surun çalınması birincinin ardınca olduğu üçün radifə adlanmışdır.
هنا يقول ابن كثير، ابن كثير برده دير كي قال ابن عباس هما النفختان الأولى والثانية. ابن كثير رحمه الله ابن عباس'tan burada getirir ki bu iki defa surun çalınmasıdır. Birinci ve ikinci. Ve hakeza kâle Mücahid ilâ âhirî ve Mücahid de böyle demiştir. Sonra Mücahid'den gelir ki emmel ule ve hiye kavluhu. Birinci Allah-u Teala'nın sözü birinci defa surun çalınması hakkında yevme tercufur râcife. Ve ele bil ki bu Müzzemmil suresinde geçen yevme tercufur ardu vel cibâlu. O gün yer ve dağlar lerzeye gelecektir, titreyecektir. Bu ayet kimidir? وَالثَّانِهِ يَا رَادِفَ İkinci ise radifedir. وَحُمِلَتِ الْاَرْضُ وَالْجِبَالُ فَدُكَّتَ دَكَّةً وَاحِدَ Radife ise Hakka suresi 14. ayede geçen manadadır. Yer ve dağlar kaldırılıp birce defa birbirine çırpılacağı, ezilip toza döneceği zaman. Lakin hada ala khilafi kavli ammeti ehlil ilm. Lakin bu ilm ehlinin çoğunun görüşüne muhaliftir. Bel innehu khilafu mutebadir. Ve eksine ilk alınan yani zihne gelen manaya da muhaliftir. فَالنَّفْقَةُ الْعُولَ هِيَ الرَّاجِفَ Çünkü birinci defa çalısının çalınması racifedir. İkinci defa ise radifedir. Ve sonra Şeyh Halid Osman buyurur ki Allah-u Teala'nın sözü يَوْمَ تَرُجُفُ الرَّاجِفَ Yani bu zarf zamandı. Zaman zarfidir. يَوْمَ تَرُجُفُ الرَّاجِفَ Yani bunun nasipte gelmesi يَوْمَ إما أنه متعلق بجواب القسم المقدر يا gizlinde olan andın cevabıyla bağlıdır. بإعتبار أنه مقدر يعني تقديردeki manası nedir? لتبعثن يوم ترجف الراجفة yani o ses dehşetli ses sarsıntı olacağı gün Siz mütləq, vallahi, mütləq diriləcəksiniz. Və buna görə də nasıbda gəlmişdir, yəni fəthə ilə gəlmişdir. Yəvmə. Mansuban bir cavab ilə qasəmil müqəddər. Təqdirdə olan andın cavabına görə. Av ənə dəlikəl mütəalliq fiilin müqəddər məhzuf və yaxud da təqdirdə olan fiillə bağlı olduğu üçün. Yəni, sən o günü xatırla. Uzkur yevmə tercufur racifə. O sarsıntı olacaq günü, yəni dəhşətli səsin olacaq günü xatırla. Çünki əmr formasına gələndə yevmə nasdə olur. Necə ki, Əli İmran surəsində, bunu misal olaraq gətirir, 124-cü ayda Allah Teala buyurur İz taqulu lil mu'minina alen yekfiyakum O vaxt ki sən müminlərə deyirdin ki sizə kifayət deyilmi? Yəni burada təqdirdəki mənası nədir? Vazkur Yəni sən xatırla o dediyin vaxtı Yəni təqdirdə xatırla sözü keçir Və iz qadavutə min əhlikə tubavvi'ul mu'minina məqa'ilə lil qital Əli İmran 121-də Sən xatırla ki, ailəndən ayrılıb möminlər üçün, döyüşmək üçün əlverişli yerləri hazırlamaq üçün getdin. O getdiyin vaxtı, yəni idqadəvtə, yəni vazkur. O getdiyin vaxtı xatırla. Fə immə ən yarbida, yurbaqda bimə qabləhu min məzkur, yəni o nasıbda gəlməsi ya əvvəldə, Hər hansı bir təqdirdə feil olmalıdır, ona bağlı olan. وَهَدَ وَالْغَلْ وَهُوَ الْأَسَّلْ وَذْكُرْ كَذَ Yəni, bu daha çox istifadə olunur və daha asan yolda budur. يَوْمَ تَرْجُفُ الرَّاجِفَ Yəni, sən xatırla o sarsıntı olacaq günü. Yəni, ذَاتِ الصَّوْتِ الْهَائِلِ الْعَظِيمِ O cür dəhşətli, əzəmətli, müdhiş səsin
olacağı bir günü, hansı ki o gündə titrəyiş olacaqdır. Yəni, onu heç kəs təyin edə bilməz, onun dəhşətini və insanlar ona qulaq asa bilməz, ona dözə bilməz o səsə, o səsə dözə bilməz. Fəhədiyyə nəfxatül ulə və bu da birinci surun çalınmasıdır. Hansı ki, birinci dəfə sur çalındığı zaman bütün məxluqat öləcəkdir. Thumma təkunu ar-radifə, sonra radifə olacaqdır. Radifə, indəl bəxti qad radifət əlləti qabləhə, artıq dirilmə zamanı radifə olacaqdır və nəyə görə radifə adlanmışdır? Birincidən sonra gəldiyi üçün. Və qeyd olundu ki, radəfə arxasınca gəlməyə deyilir. Və summiyyət bihədə və Allahu Teala aləm və hədə qavl ammət əhləm və inqalə bağduhum xilafı dəlik. Və buna görə belə adlanmışdır və bu da bir çox elm əhlinin görüşüdür. Yəni, baxmayaraq ki, bəziləri bunun əksini söyləmişlər. Bunun əksini söyləmişlər. Amma yenə məşhur olan, racifə sözündə nəzərdə tutulan birinci dəfə surun çalınmasıdır. Radifə sözündən nəzərdə tutulan isə surun ikinci dəfə çalınmasıdır. Birinci dəfə çalındığı zaman insanlar öləcəklər, ikinci dəfə çalındığı zaman isə diriləcəklər. Və sonra İbn-i Kəsir Rahimə Allah buyurur. Və qovluhu tealə qulubun yevmə idin vacifə. Allah-u Teala'nın sözü o günü qəlblər titrəyəcəkdir. Qal İbn Abbas, yəni xaifə. Yəni, o gün qəlblər qorxu içərisində olacaqdır, İbn Abbas buyurur. Və kəzə qalə mücahid və qatədə. Mücahid və qatədə də belə buyurmuşdur. Və sonra Şeyx Xalid Osman deyir ki, qavluhu ta'alə qulubun yevmə idin vacifə. O gün qəlblər qorxu içərisində olacaq. Xaifə vacifə qalbuhu bimənə xafə və tarabə. Vacifə sözünü, yəni qorxmaq, titrəmək mənasındadır. Qulubun vacifə, yəni narahat olan, qorxu içərisində olan qəlblərdir. O vaxt ki, o qəlblər qiyamətin dəhşətini hiss edəcəkdir. Hədə qovlu cümhur və bu cümhurun görüşüdür. Vəl əqval uxra əlləti qalə sələf, amma digər görüşlər vardır sələflərdən gələn. Bu da həqiqətdə bu mənaya qayıdır. Bu mənaya zidd deyildir. Baxmayaraq ki, onların ifadələri müxtəlifdir. Məsələn, Suddi Rahimullah deyir ki, vacifə sözünün mənası yerindən itmiş, yerindən kənarlaşmış. Yəni, onu qəlbi yerindən kənarlaşdıran nədir? O da qorxunun şiddətli olmasıdır. Şiddətli qorxudur. Fə inna Allah əzə və cəllə qalə anil müminin fi yevmil əhzəb. Allah Teala Əhzab günündə möminlər haqqında buyurur ki, "Və bələğətil qulubul hənacir." Yəni gözlər hədəqəsindən çıxacaq və qəlblər artıq, yəni ağza çatmışdır. Gözlər hədəqəsindən çıxıb və qəlblər isə hənacir boğaza və yaxud da ağza yetişmişdir. Əl-mə'nəyən lədəyin zəkərnəhumə hunək immə ənnəri'ə ya o iki mənaya əsasən ya ciyər, şişərək qorxunun şiddətindən yəni ciyər şişir, ağ ciyərlər və lə ərif həl hiyə riyə ələbtəntəv əv mə yüsəmmihil atibbəv əl-yəvm əl-qolun və burada şeyx buyurur ki, yəni bilmirəm o həqiqətən ciyərin şişməsidir və yaxud da ki, bugünkü gün həkimlərin dediyi, yəni yoğun bağırsaq ara kəsməni sıxır və o da qəlbi sıxır. Edər ki, bağlı nəs qadiyyə təəlləmə. Buna görə bəzi insanlar ağrı çəkir və elə güman edir ki, onun qəlbində ağrı var. Amma həqiqətdə isə, fakt isə o deyildir. Yəni, yoğun bağırsaq ara kəsməni sıxır və o da qəlbi sıxır. Ənə lə ərifu həll ərab təqsir hədəl mənə. Mən də bilmirəm, yəni ərəblər bu mənanı qəsd edir, yoxsa yox. Lakin ərab yəqulun, yəni ərəblər deyirlər, İdə xafəl insanu və ta'adamə xofu intəfəxə səhəruhu. Yəni insanın qorxusu şiddətli olduğu zaman,
böyük qorxu keçirdiyi zaman onun ciyəri şişir, ağciyər şişir. Fəyərtəfə məhəl qalb ilə ələ bi həyfü lə yəkün qalb fi həl tabiiyyə. Və ağciyər şişdiyinə görə və qəlbi də yuxarı qalxır, belə ki, qəlb öz təbii halında, formasında olmur. Və bəziləri isə deyirlər ki, bu şiddətli qorxu haqqında kinayədir. Kənnəl qulubə əradə ən təxruc və lə mümkün hədəlik və bəqil. Elə bil ki, qəlblər çıxmaq istəmişdir və mümkün olmadığı üçün yerində qalmışdır. Bələqətil hənəc kənnə min şiddəti xof sətəxruc min əməkiniyə. Yəni, bu ayədə keçən Əhzab surəsində bələqətil hənəcir, yəni ağıza yetişmişdir ürəklər. Elə bil ki, şiddətin, qorxunun şiddətindən yerindən çıxası hala gəlmişdir. Fəlqalbu min şiddətli xov yəhsulləhu mitlə hədə. Deməli, qəlb şiddətli qorxu keçirdiyi zaman belə bir şeylər hasıl olur. Və hünə qalə Suddi zəilə ənə məkiniyə. Və Suddi rəhimə Allah deyir ki, öz yerindən ayrılmışdır. Hədə yərcə ilə şiddətli xov və bu da qorxunun şiddətinə qayıdır. Fəhüvə lə yünəhi mə səbəq və bu da əvvəlki mənaya zidd deyildir. Və həkədə qavlu mən qal kəl-müərric qaliqa müstəvfizə, yəni xaifə xovən şədidən tətəraqqab. Həmçinin müərric də demişdir ki, narahat, şiddətli qorxu içərisində olduğuna görə. Və qavlu mübarrid, mübarrid isə demişdir ki, muttalibə, muttalibə, yəni titriyən. Hədə kullu yərcə ilə şeyin vahid. Yəni, bu mənalar, ifadələr müxtəlif olsa da, eyni mənaya bir şeyə qayıdır. Hədil qulub fi qayətil xov vəl-iqtira vəl-qaliq əlləri yəkədu ən yəqlibəhə əv ən yüzilhə min əməkiniyhə. Yəni, bu qəlblər olduqca şiddətli, narahatçılıq, qorxu içərisində olacaq. Az qala yerindən qopsun, itsin. Və 9-cu ayədə İbn Kəsir rahimehullah gətirir ki, əbsaruha xaşiə. O ürəklərin sahib olduğu gözlər dəhşətdən qorxu içərisində olacaqdır. Əbsaru əshabihə, yəni o qəlblərin sahibləri. İnnəmə udifət iləyhə lilmülabəsə. Yəni o qəlbə mənsub olunması, qəlbin sahibi deyilməsi ona görədir ki, gözlərin qəlblə bağlılığı vardır. Fəhiyyə zəlilə həqirə mimmə ayət minəl əhvad və o gözlər o dəhşəti gördüyü üçün zəlil görkəm alacaqdır. Əlbasar fi həli şiddəti vəl xovfi şədiyə kun fi həli minəl daf. Göz şiddətli qorxu zamanı həddindən artıq zəif halda olur. Bihəyfü ləy istatır sahibi ən yətəhəkkəmə bihi. Belə ki, o gözün sahibi gözünə sahib ola bilmir, gözünü idarə edə bilmir. Fəyuşxisul basar tara, fəyusafu bidəlik və bəzən gözü bərəlir və bununla vəsf olunur. Fəl-əbsaru şəxisə biməni ənnəhə təziq, yəni şəxisə sözünün mənası nədir? Yəni gözlərin qorxudan meyil etməsi, meyil etməsi. Hədə fi yəvmin əhzəb, necə ki, əhzəb günündə gözlər artıq meyil etmişdir, yəni hədəqəsindən çıxmışdır. Mələt biməni ənnə nazar ləm yaudu sahibu yəstatıyu təhəkkum bihi. Yəni nə deməkdir zeyh? Artıq o gözün sahibi gözə sahib ola bilmir, gözünü idarə edə bilmir. Ənnə insan yusavibu nazarov bi tariqa qeyri iradiyyə. Yəni sahibi gözünü iradəsi olmadan yönəldir. Hər hansı bir tərəfə. Fəhunə ləm yaud sahibu qadir alə təsvibin nəzə ilə xeytu şə. Və belə ki, yəni bu halda sahibi gözünü istədiyi yerə yönəldə bilmir. Və tusafə aydan bir zul və xuşu və bəzən də zəlillik və xuşu ilə də vəsf olunur. Liyənə min məanil xuşu, çünki xuşunun mənalarından biri də zəlillikdir. Əl-xuşu sıfə mürəkkəv min məcmu əfsafi minhə əz-zul və təkun hədil əbsar xaşiə. Xuşu sözü də bir neçə mənalardan tərkib olunan bir sifətdir. Alınan bir sifətdir.
Fətəkunu hədil əbsar faşiə və bu gözlər də zəlil görkəm alacaqdır. Ey əbsaru əshabihə, yəni bu qəlbin sahibi olan gözlər. Hum təşxəsu əbsarahum, təşxəsu əbsar, fətəkunu tilkən nüfus ulayken nəz fi hali minəz-zul bisəbəbi mə ayinu minəl-əhvali vəl-əvucəl. Yəni onların gözləri zəlil olacaqdır, yəni bərələcəkdir, hədəqəsindən çıxacaqdır. Yəni o dəhşətləri, qorxuları gördükləri üçün zəlil olacaqlar. Liyənəhu ədafəl əbsar buna iləl-qulub. Çünki burada gözləri qəlbə mənsub etmişdir Allah-u Teala. Vəl-qalb ləhul basira, qəlbin bəsirəti vardır və gözün isə basarı vardır. وَالْبَصَرِ الْعَيْنِ وَالْبَصِيرَةُ لَا تُصَغْ بِالْخُشُوعِ və qəlb xuşu ilə qəlbin bəsirəti xuşu ilə vəsf olunmur. أَبْصَارُهَا اِذَنْ لَيْسَ الْمَقْصُودُ بَصَرُ الْقَلْبِ və burada nəzərdə tutulan qəlbin gözü yox, yəni o sahibinin gözləridir. Zəlil görkəm alan, hədəqəsindən çıxan. فَلَمَّا كَانَ الْكَلَامُ عَلَى الْخَوْفِ الشَّدِيدِ وَالَّذِي مَوْضُوعُ الْقَلْبِ və bu sözlər şiddətli qorxu haqqında olduğu üçün, hansı ki onun yeri də qəlbdir. Çünki qorxunun mənbəyi, mənşəyi, yeri, qərar tutduğu yer, başlanğıcı və sonu qəlbdir. Və bunun təsiri də yəni insanın əzalarında olur. Yəni mənbəyi qəlb olduğu üçün təsiri o insanın orqanlarında da üzə çıxır. Yəni, necə ki, digər vəsflərdə qəlbdə olur. Sevinç, fərəh, ləzzət, ümid, sevgi və bütün bunların hamısının yeri başlanğıcı qəlbdir. Fəhu müstəqar və hədil umur və bu işlərin qərar tutduğu yerdir. Fəhunə əbsaru, yəni əbsaru hə uləyi ləzina ayənu hədil əhval xaşiə fi hali minəl-dül, yəni əbsaru hə deyildiyi zaman, yəni bunların sahibləri, o qəlblərin sahibləri, o dəhşətləri müayinə etdiyi zaman, onların gözləri zəlil görkəmdə olacaqdır. Bununla kifayətlənir. Allah təala iştifaylar etsin. Və sallallahu alə nəbinə Muhammed və alə əlihi və sahbihi.